Salam, hər vaxtınız xeyir olsun. Yenə bir sualımız var. İnsanlarda zamanla göz rəngi dəyişərmi? Bəli, insanlarda zamanla göz rəngi dəyişər. İnsan yeni doğulanda əksər hallarda göz rəngi daha açıq olur və aylar və illər keçdikcə gözümüzün rəngi daha da tündləşməyə başlayır. Yəni pigmentlər əmələ gəlir və əksər hallarda artıq 2 yaşda, 3 yaşda olan bir rəng ömrümüzün böyük hissəsi eyni rənglə davam edirik. Çox yuxarı yaşlarda bəzi xəstəliklər zamanı pigmentlər zamanla azalıb, rəng təkrar açıla bilər yüksək yaşlarda, yuxarı yaşlarda, 50 yaşlar, 60 yaşlarda. Və ya ikinci bir hal, əgər bəzi dərmanlar var ki, o dərmanları istifadə etsək, o zaman göz rəngi dəyişə bilər. Qlaukoma, antiqlaukomatöz dərmanlarımız var. Göz daxili təzyiq yüksək olanda bəzi dərmanlar var. Prostaglandin, o qrup dərmanları yazanda xəstələr bir müddətdən sonra göz rənglərində dəyişiklik olur. Mavi rəng, açıq rənglilər daha tündləşir, tünd rənglər də daha da tündləşmiş olur. Bəzi xüsusi hallar var, irdə siklit xəstəlikləri və özəl viral keçirilmiş siklitli xəstəliklərdən sonra quzeyli qişada pigment itkisi ola bilər və bunun nəticəsində də quzeyli qişanın ya total pigmenti azalır, rəngi dəyişir və ya sektoral hissəvi rəng dəyişiklikləri ola bilər. Yəni, sualınıza belə bir cavab verim, bəli, insanlarda həyatı boyu göz rəngində dəyişikliklər ola bilər. Həyatın ilk illərində və həyatın son illərində daha çox olmaq şərti ilə.